Naga, sən tatrofşiksənmi? Naga, ma bir tatu vura bilərsən, bir 2-3 ay qalsın, sonra silinsin. Naga, deməli sən şey eləyə bilərsən, bu mənim belimə bir qanadlı mələk tatusu vura bilərsən, bir mən belə eləyəndə o da uçsun. Eşsən mən? Naga, bir söz soruşmayayım. Mən indi qolumun burasına bir arıq belə incə-mincə qız şəkili vurdursam, tatu da, indi siz tatu deyirsiniz də, hə? Vurdursam, mən kökələndə, o qız da kökələcək. Qaqa, sən buranın adminibisin. Qaqa, sən bu qafiyyənin adminibisin. Qaqa, buranı sən işlətsən. Qaqa, qulansıyı, buranın güllüyə var, bu nə qədə olur? Özünə bir şey qalmır. Belə çaqçıqın zad olur. Qaqa, o düzdür ki, siz çaya soda qatıb cəmaata verirsiniz ki, sustuyub bir dənə də çayı çayacaq edirəsinlər. Qaqa, bir yan bakalına nə qədə xeyir qalır. Bir də ki, siz zakıqqadan çox tutursunuz ya pivədən. Qaqa, bu qabinetin qapısı daldan bağlanırmış. Bir də belə qamera zadı yoxdur içərdə, hı? Naga, sən biznesmensənmi? Naga, mənim 750 manat pulum var. Telefon da satıb qoyacağam üstünə, olacaq 1000 manat. Mən 1000 manatla nə biznes qura bilərəm, qaqa? Naga, deməli Moika, üstündə PlayStation, yanında da çayxana. Nətər deyadı. Naga, sən bilərsən, bu Targovda obyektlərin arendası nə qəd olur? Naga, deməli sənin bu Targovda zatda, bir qıraqda bir obyektin varsa, ver qaqanı işlətsin ona. Narahat ol, mənə bax, narahat olma. Mənim ali təhsilim zadım da var, özüm də stajım da var. 2 il Mataris yanında uçennik işləmişəm, Bula Faktoriyada. Qaqa, sən maşın statusdan eləmi? Qulağa sayın, bu 98-in dekabrın çeşkası yaxşıdır, yoxsa 99-un yanvarının çeşkası? Hansı məsləhətdir? Bu, sən bilərsən, digər bəlkədir, ya benzin? Hı? Qaqa, qulağa sayın, bu maşını qızdırıb sürmək yaxşıdır, ya sürəklə qızdırmaq? Qaqa, qulağa sayın, mənim bu maşımın işveçaları yaş olur. Mən onu fenlə qızdırsın, problem olmaz ki. Qaqa, o düzdür ki, maşını Gürcistandan gətirəndə ucuz olur. Qaqa, mən qulaqsıyım, mən nətər yerlərim ki, mənim maşını belə döküb elə yuxarı olsun, amma qaymaq işini verirsin. Səncə bagaja kərpiş yığın ya dal təkərləri burcundan kəsirdin? Qaqa, sən həkimsənmi? Qaqa, o düzdür ki, siz apteklə işləyib camata bağlı-bağlı dərmanlar satırsınız. Naga, o düzdür ki, siz xərçəngin çarəsini tapmışsınız, amma heç kimə demirsiniz. Naga, bu mənim gözüm ağrıyır 3-4 gündür. Bu, bax gör buna nə olub, sən bilərsən. Murat, mən Lora kimiyim, gözə kimi deyiləm. Hə, nə olsun, niyə gözə kimi deyilsən? Bax da, məktəb oxumayıbsan sən. Keçməyiblər, öyrənməmsən sən heç nə. Bax da, ana bir dənə. Bu deyə, bu buradır, bura el ağrıyır, el ağrıyır. İnan, gecə yata bilmirəm ağrısından. Bax, altdan 3-cü fəqərə məni öldürür də. Bir xırçıldat, bir qulunzumu qır görüm. Qırd, ana. Qaqa, sən kino çəkənsənmi? Qaqa, o kinoya çəkdiyiniz qızlarla aranızda nəsə olur, arada görüşü verirsinizmi? Qaqa, qaqa, mən nətər eləyib kinoya çəkilə bilərəm? Sal dana qaqa o kinolardan birinə məni, sal oynayım, mən onlardan neymət ki də? Qaqa, yəni belə özüm də bir etdik kimi oğlanamdan ha, mən nə yax kimi çəkəsən kinoya? Sal dana qaqa o kinolardan birinə? Bax qaqa, iş qabat da aça bilirəm dan ha. Əlimdən hər şey gəlir, çək məni kinoya. Sal məni ora, bir dənə ağlayım ki, camat bax, dəli olsun lan, ha. Qaqa, sən kino çəksən, eləmi? Bax, mənim bir ideyam var. Öz həyatımdandır, öz başıma gəlibdir. Deməli, mən 4 il bundan qabaq bir qız sevirdim. Bu qızın dədəsi bu qızı mavi verir. Qaqa, hara geçsən, qulaq astana, qaqa. Bu qızın dədəsi bunu mavi vermək.